İki həftə əvvəl bura boş sahə idi. Xatırladaq ki, bu il Çin üçün kədərli bir not ilə başladı. Yeni koronavirusun baş verməsi Uxan şəhərini böyük bir karantin zonasına çevirdi. Milyonlarla insan öz evlərinə sığınıb bir müddət çöl üzünə həsrət qaldılar. Bir neçə min xəstə şəhər xəstəxanalarına yerləşdirildi, amma virusun tez yayılmasına görə hər kəs lazımi tədavini ala bilmədi. Buna görə də ölkə hakimiyyəti qısa müddətdə iki yeni xəstəxana tikmək qərarına gəldi. Burada yalnız koronavirusa yoluxmuş insanları müalicə edəcəklər. Sıx müddətlərdən danışanda hökumət zarafat etmirdi. İlk tibb müəssisəsini 10 gündə istifadəyə verdilər. Bu sürət heyrətamizdir. Necə bacardılar? Gəlin görək.